Dünən şəhid leytenant Samir Əlheydəroğlu Əliyevin 21-ci doğum günü qeyd edilib. Suraxanı İcra Hakimiyyəti tərəfindən şəhidin adının əbədləşdirilməsi məqsədi ilə salınan parkın və inşa edilən bulağın açılış mərasimi keçirilib. Açılış mərasimində icra başçısı Əziz Əzizov, müavinləri, şöbə müdürləri, şəhid anaları, 55 saylı tam orta məktəbin pedagoji və şagird heyəti, Samir Əliyevin hərbiçi yoldaşları iştirak ediblər. Mərasimdə şəhidin fotosu həkk olunmuş tortun kəsilməsi üçün şəhidin anasının əlinə bıçaq verilməsi sosial şəbəkələrdə etiraza səbəb olub. Fotodan göründüyü kimi ana şəhid oğlunun şəkli əks olunan tortu kəsə bilmir və ağır sarsıntılar keçirir. Sosial şəbəkə istifadəçiləri bu məqamda Suraxanı icra başçısı Əziz Əzizovun üz ifadəsinə diqqət çəkiblər. Əziz Əzizovun şəhidin anım tədbirində davranışı, şəhid anasına qarşı bu cür qeyri-etik hərəkəti, anlamadan gülümsəyərək durması kəskin tənqid edilib.